Palmali Holding şirkəti və Mübariz Məscimovun şəxsi vəkili Fatih Turhan Mübariz Məscimov haqqında son günlər yayılan xəbərlərlə bağlı açıqlama veriblər. Aktual TV xəbər verir ki, Palmali şirkətinin açıqlamasında deyilir: "Şirkətimizin bir müddət əvvəl verdiyi mətbuat açıqlamalarında dəldiyi kimi, Palmali Şirkətlər Qrupunun qurucusu Mübariz Qurbanov oğlu yalan iddialar nəticəsində böyük haqsızlıqla üzləşib. Cənab Qurban oğluuna qarşı başatılan istintaq məhkəmə mərhələsində keçdi. Bu günə kimi bəzi media qurumlarının yayın orqanlarında Mübariz Qurban oğlu ilə əlaqədar mücərrəd və yalan şahid ifadələrindən ibarət məqsədli şəkildə xəbərlərin verildiyi müşahidə edildi. Media yayın orqanlarının xəbərlərində Qurbanoğlu tərəfindən guya Türkiyə Respublikasının prezidenti Hörmətli Rəcəb Tayyib Ərdoğan haqqında söylədiyi bütün söz və ifadələr təhrif edilmiş fikirlərə əsaslanıb və həqiqəti əks etdirmir. Təqsiri sübut edilməyincə heç kim günahkar sayıla bilməz və hər kəsin ədalətli məhkəmə-dartışması hüququna malik olduğu şübhəsizdir. Texistsizlik prezumpsiyasına uyğun olaraq cənab Qurbanovğlu haqqında davam edən məhkəmə prosesinə qəsdən təsir göstərmək məqsədilə aşyan saxta şahid ifadələrinin gecik kimi təqdim edildiyi bu cür məqsədli və insan hüquqlarına zərbə vuran xəbərlərə etibar edilməməsinin zəruriliyini hörmətli Qurbanovlunun davam edən hüquqi proses zamanı günahsız olmasının sübuta yetiriləcəyinə dair iddiamızın tam olduğunu ictimaiyyətin diqqətinə çatdırırıq. Mübariz Mənsimovun şəxsi vəkili Fateh Turhan isə açıqlamasında bunlara bildirib. Hüquqlarını müdafiə etdiyi Mübariz Qurban oğlu ona qarşı irəli sürülən ittihamnamə cavabdeh olan məhkəmə tərəfindən qiymətləndirmə mərhələsindədir və istintaqdakı məxfilik qərarı ləğv olunmasa da 12 iyun 2020-ci il tarixindən bəri Bəzi media orqanlarında Mübariz Qurbanovlu haqqında əsasız və iftira dolu şahid ifadələrinin gerçək kimi xəbər başlıqlarına çıxarılması məhkəməyə təziq göstərmək və ictimaiyyəti çaşdırmaq məqsədini daşıdığını görürük. Bəzi media orqanlarla mətbuat azadlığı ilə uzlaşmayan və istintağın məxfiliyini pozan bu yanaşma müvəkkilimin etibarını zədələməyə yönəlmiş təzcilik əməliyyatının və ona qarşı qurulmuş böhtan kampaniyasının davam etdiyini göstərir. Bu səbəbdən müvəkkilim haqqında bir sıra media orqanlarında bu tip xəbərlərə inanılmamasının vacibliyini bildirərək ictimaiyyətə hörmətimi ifadə edirəm, deyə mübariz Məncimovun şəxsi vəkili bildirib.